Qarabağdan danışırıqsa, müzakirə olunan məsələlərdən biri də İskəndər-M raketlərlə bağlıdır. Qalıqlar artıq nümayiş olundu və rəsmi şəkildə də Azərbaycan öz fikirlərini bildirdi, Rusiyaya etiraz etdi və Rusiyanın bir İskəndər testi var. Nə cavab verəcəklər? Vəziyyətdə necə çıxacaqlar? Çünki görünən odur ki, hər kəsə bəlli olan odur ki, Ermənistanın hərbi arsenalında İskəndər-M raketləri olmayıb. Bu raketlər Rusiya tərəfindən onlara verilib, necə verilib, nə olub? Rusiyanın ümumiyyətlə cavabı nə olacaq? Amma cavabı özünü çox gözlədir deyəsən. Çünki artıq üzərindən bir neçə gün keçib ki, Rusiya tərəfindən hələ bir cavab yoxdur. Sadəcə araşdırma gedir deyə fikirlərini bu məsələ ilə yekunlaşdırıblar. Sizcə Rusiyanın bu cür addımları və ard-arda elə Prezident İlham Əliyev tərəfindən də Rusiyaya göndərilən mesajlar nəyi dəyişəcək? Rusiyaya hansı təsirini göstərəcək və Azərbaycan-Rusiya arasındakı münasibətlərə hansı təsirini göstərəcək? Bu faktdan istifadə edib, çünki bu vacib bir faktdır İskəndər-M raketləri, bu faktdan istifadə edib Azərbaycan-Rusiya sülhməramları adlandırılan hərbçilər qarşısında hansı şərti diktə edə bilər? Bilirsiniz, müharibənin gedişatında biz hələ deyirdik ki, Rusiya tərəfi Xüsusilə Abşerona və Xızı rayonu ərazisinə raket, uzaq mənzilli raketlər atıldığı haqqında bilgilər vardı deyirdik və bunun da daha çox İskəndər-M olduğu haqqında fikirlər səsləndirirdik. Bilirsiniz ki, İskəndər-M 500 kilometr hədəfi vuran uzaq mənzilli dağıdıcı bir silah sahilir ki, onun dəki yaşayış ərazilərində bu cürə müharibələrdə iştirakı və onların istifadə olunması ümumiyyətlə beynəlxalq anlaşmalara görə qadağandır və eyni zamanda bilirsiniz ki, bu silah dağıdıcılıq gücünə görə Rusiya Ermənistana verib və bu Ermənistan tərəfindən atılıb, Ermənistan tərəfindən atılıbsa, bunun məsuliyyəti birbaşa Rusiyanın deyil, Putinin öz üzərinə düşür. Çünki Putinin birbaşa razılığı və həmin silahın istifadə olunmasından bağlı göstərişi olması onu atmaq mümkün deyildi. Bugün ermənilər onu hətta prezidentimizin də özündə dediyi kimi bu Şuşa şəhərinə atılan bu raket xüsusilə 8 noyabr Şuşanın azad olunmasından sonra atılıb. Görünür, erməni tərəfi Şuşanın işğalınla barışmaq istəməyib. Rus hərb maşını və Putin də çox həyəcanlı olub görünür. Və elə bir isterik halda olub ki, bu düymənin basılmasına razılıq verib ki, o da Rus hərb texnologiyası artıq sinifdə qaldığı üçün, dünya standartlarına cavab vermədiyi üçün bu bomba partlamayıb. Bu bomba partlamamağı bizim şansımız olub ki, Şuşada olan çox sayılı əsgərlərimizdə kütləvi qırğınlar ola bilərdi, Şuşa kimi gözəl bir şəhərimizdə böyük bir dağıntı yarana bilərdi. Bu bizim şansımızdır. Rusiyada qazdığı quyuya düşüb. Putin özü qazdığı quyuya özü düşüb. Mən hesab edirəm ki, Putin və Putin Rusiyası bu məsuliyyətin altından çıxa bilməz. Ən azından Putin bu məsuliyyətin altından çıxması üçün yüksək rütbəli, ən azı 15-20 generalın, Rusiya generalının öz başına güvə ediblər. Putin özünü bu cürə xilas etmək cəhdləri güdə bilər ki, bütün prosesi həmin o generalların üstünə atsın. Bu mümkün olmayacaqsa, getdikcə bilirsiniz ki, Qarabağda bizim azadlıq mücadiləmiz, torpaqlarımız uğrunda mübarizə dayanmayacaq. Xüsusilə Rus, Moskva və Azərbaycan arasında münasibətlər daha çox gərginləşmək istiqamətdə inkişaf edəcək. Belə bir halda da Azərbaycan tərəfinin dik duruşu son zamanlar müharibənin öncəsindən və müharibədən sonra və xüsusilə son dövrlər Rusiya özünü sərt mövqələr sərgiləməsi ondan xəbər verir ki, Azərbaycan bu məsələni çox yüksək dairələrdə müzakirəsinə çıxara bilər və dünya ictimaiyyəti bu prosesə daha çox cəlb oluna bilər. Bu da Rusiyanın getdikcə özü üçün qazdığı quyudan çapalamaq, dünya ictimaiyyətinin nəzdində gözdən düşmək və bir sıra deyək ki, başqa məsələlər də gündəmə gələ bilər. Azərbaycan məsələni çox sərtləşdirə bilər. Rusiyanın da buradan qaçmaq deyək ki, yeri yoxdur. Çünki bu partlamamış, bu bomba Şuşa şəhərinə atılan artıq Azərbaycan tərəfindədir və Azərbaycanda Bakı şəhərində bu hərbi sərgiyə qoyulub. Ki, bu Rusiya atıb, Rusiyanındır və prezident
Ali Başkomandanı İlham Əliyev də açıq bildirib ki, Rusiya tərəfi buna aydınlıq gətirməlidir. Sizcə Rusiyanın hansı izahı Azərbaycan tərəfi üçün qane edici ola bilər? Rusiya tərəfindən heç bir izah verilə bilməz. Sadəcə Rusiya etiraf eləməlidir ki, bu bomba atılıb. Ya Putin öz üzərinə təbii ki, götürməz, deyər ki, mənim xəbərim olmayıb. Bunu Rusiya hərbi generallarının birbaşa deyək, öz başınalığı kimi dəyərləndirib, generalları qurban verməklə buna cavab vermiş ola bilər. Və prezidentdən çox maraqlı açıqlamalar gəlmişdi bir neçə gün öncə. Yəqin siz onu dərindən izlədiniz, təhlil etdiniz. Və orada Zəngəzura və İrəvana dönüş barədə prezident anonslar verdi. Həm də çox maraqlı bir anonslar idi. Orada başqa bir anonslar da verdi. Rusiya Ermənistanla bir Ermənistan silahlandırmasında bir xidmət edir, modernləşdirməsində bir rolunu xüsusi qabartdı və bildirdi ki, revanşist qüvvələrə qarşı istənilən halda sərt tədbirlər görüləcək və biz onların cavabını verəcəyik sərt şəkildə. Yəni burada anonslar var idi. Bir neçə anonslar var idi. Elə ən diqqəti çəkən anons təbii bilinir ki, Rusiya hər zaman Ermənistanın yanında olub, Zəngəzur və İrəvanla bağlı olan açıqlama idi və xeyli vaxt ki, insanlar bu açıqlamanı gözləyirlər ki, Zəngəzura İrəvana nə zaman dönəcəyik. Artıq prezident onun anonsunu verdi ki, İrəvana qayıdacağıq. Yaxın vaxtlarda qayıdacaq. Bilirsiniz, əslində prezident bu mesajı verməklə Rusiya və Ermənistan tərəfinə bildirir ki, siz anlaşmalara əməl edin. Əgər anlaşmalara əməl etməyəcəksinizsə, Ermənistan Qarabağda yenidən işğalçılıq niyyətlərini ortaya qoyacaqsa və Rusiyada ermənilərin yanında və arxasında bir önündə yeri gələndə duracaqsa, biz özümüzün deyək ki, milli potensialımızdan, bölgədə olan imkanlarımızdan və deyək ki, diplomatik deyək ki, bütün mübarizə və metodlarından birbaşa Ermənistanın özünü hədəf seçəcəyik. Bu bir açıqlama təbii ki, tək bir mənalı səsləndirə bilməz. Mən hesab edirəm ki, Prezident İlham Əliyev xarici siyasətdə hücum taktikasına üstünlük verib. Hücum taktikası xarici diplomatiyamızın əsas prioriteti olmasını biz görürük. Mən bu baxımdan da İlham Əliyevin bu açıqlamasını Azərbaycanın bütün siyasi qurum və quruluşları və dövlət orqanları da bu istiqamətdə ciddi açıqlamalar verməlidir. Azərbaycan generalları bu haqda danışmalıdır. Eyni zamanda dəki bir sıra diplomatik korpusumuz çox fəallaşmalıdır. Avropa ölkələrində, eyni zamanda keçmiş MDB ölkələrində də və digər bir çox ölkələrdə artıq Rusiya məsələsi müzakirə olunur. Orada bizim diplomatik korpusumuz çox güclü fəaliyyət göstərib, prezidentin bu hücum diplomatiyasına bir dəki güc qatmalıdırlar. Təbii ki, Azərbaycanda biz bunların şahidi olmuruq. Bugün elə bir situasiya yaranıb ki, belə hadisələr onu göstərir hətta. Prezident İlham Əliyev elə bil ki, Azərbaycan hakimiyyətində təkdir və onun çevrəsində onun açıqlamalarının mövqeyini müdafiə eləyən biz hansısa siyasi qüvvələrin, eyni zamanda dövlət məmurlarının, yüksək ranklı məmurları biz görmürük. Bu da ondan xəbər verir ki, görünür, həm də düşmən qüvvələr də bilirsiniz bunu izləyir və bu izləmələrin nəticəsində belə bir qənaətə gəlirlər ki, bu hər halda Azərbaycanın bütövlükdə dövlət və milli siyasəti deyil. Biz əslində qalanda bugün daha çox bu haqda danışmalıyıq ki, biz necə etməliyik ki, kənardan, dışarıdan bir millət kimi bütöv, bir dövlət kimi bütöv görünək. Biz bugün Azərbaycanın ən böyük problemi budur. Mən hesab edirəm ki, bu problem həll olunanda Qarabağda erməni qalacaq, Zəngəzur dəhliz Azərbaycanın nəzarətində olacaq. Artıq İrəvan özü Azərbaycanla necə danışması üçün mən hesab edirəm ki, ciddi bir cəhdlərə keçəcək ki, Azərbaycan Ermənistanla bağlı siyasətində daha çox Ermənistanın maraqlarını dəki qoruya bilsin. Bu, biz ermənilər nə etdi, Rusiya nə etdi haqqında bugün düşünməməliyik. Azərbaycanın qarşısında böyük bir sual var. Biz nə etməliyik? Və biz nə etməliyik? Bəli, yenə də mən sualıma qayıdıram, əvvəl verdiyim suala qayıdıram ki, Rusiyanın hərbçilərinin Azərbaycanda öhdəliklərə aşması faktı, artıq
müxtəlif istiqamətlərdə bunlar öz öhdəliklərini aşırlar və elə İskəndər M raketləri də bunu bir daha sübuta getirdi. Belə olan təqdirdə Azərbaycan bu faktdan istifadə edib Ruslar qarşısında hansı şərti qoya bilərlər, hansı tələbi irəli sürə bilərlər? Mən elə onu demək istəyirdim ki, birinci Azərbaycan tələb irəli sürmədən Rusiyanın Azərbaycan içərisində Bakı şəhərində olan bombalarını təmizləməlidir. Ki biz bu bombalardan, minalardan xilas olaq ki, əlimizə qolumuza toxunmasın və bizə partlayıb zərər verməsin. Və biz Azərbaycan içərisində Rusiya bombalarını təmizləməyimiz Rusiya üçün ən böyük cavab olar və Rusiya geri çəkilər.